1000 manat alanın maaşından ne kadar vergi tutulacaq? Təbii ki, mən istəyərdim ki, öyrənim bu hansı saytda, amma saytı yazılmayıb, harda yəni mən hardan götürmüşəm, istinad etmişəm. İnsanlar çox narahatdır da. Çünki bizdə də, mediada biz özümüz də bəzi açıqlamalar etmişik ki, yeni 2026-cı ildə təbii ki 1000, 2000, 3000 əmək haqqı alan insanlar təbii ki özəl sektorda çalışanlar nə qədər onlardan vergi tutulacaq. Bunlarla açıqlama vermişik. Hamı narahatdır da. Belə az da olsa biz bir çox şeylərə vergi ödəyirik. Adi mağazaya girəndə, selofan torbanı alanda mütləq onu bizə pulla verirlər. Birdən-birə internetimiz 25 manat oldu. Birdən-birə Azərcell bizə məcbur etdi ki, hər ay sən 10 manat mənə ödəməlisən ki, mən sənə internet verim. Təbii ki, bu evdəki biz internetdən danışmırıq. Megabaytdan danışırıq və sən mütləq məcbursan ki, bizdən telefon danışığı üçün də yəni 10 manat ödəməlisən də bunlar üçün. Bunları məcbur edirlər, bizi edirik. Son günlər Vergilər Məcəlləsinə təklif olunan dəyişikliklər, xüsusilə də özəl sektorda 2500 manata qədər maaşlara 3% vergi tətbiqi geniş müzakirə olunur. İnsanlar danışır, narahatdır. İqtisadçı ekspert Eyyub Kərimli məsələyə münasibət bildirib. Ekspert bəzi kütləvi informasiya vasitələrində 1000 manat maaş alan şəxslərdən 30 manat vergi tutulacağı ilə bağlı yayılan məlumatların doğru olmadığını deyib. Onun sözlərinə görə dəyişiklik Vergilər Məcəlləsinin 102.1.6 maddəsinin yenidən tətbiqini nəzərdə tutur. Yaxşı, bu yenidən tətbiqini nəzərdə tutursa, niyə görə buna ictimailəşdirməyə icazə verirsiniz? İnsanlarda bir narahatlıq yaradırsınız. Allah bizi çoxlu vergilərdən qorusun ki, biz yəni ödəməyə yoxdur da, az əmək haqqı alırıq.